Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyətinin növbəti iclası keçirilib. İlk olaraq akademiyanın prezidenti akademik Akif Əlizadə Azərbaycan Respublikası prezidentinin sərəncamına əsasən İqtisadiyyat İnstitutunun 60 illik yubileyi münasibətilə təltif olunmuş əməkdaşlara mükafatları təqdim edib. Tədbirdə Respublika Prezidentinin Azərbaycan Milli Ensiklopediyası redaksiya heyətinin yeni tərkibinin təsdiq edilməsi haqqında fərmanı barədə məlumat verilib. Bildirilib ki, sənədə əsasən redaksiya heyətinin sədri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, sədrin birinci müavini, Prezident Administrasiyasının rəhbəri Akademik Ramiz Mehdiyev, müavinləri Akademiyanın Vitse-Prezidenti, Neft və Qaz İnstitutunun direktoru Akademik İbrahim Quliyev, Akademiyanın Vitse-Prezidenti Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun direktoru Akademik İsa Həbibbəyli və Azərbaycan Yazıçılar Birliyinin sədri xalq yazıçısı Anar Rızayevdir. Qeyd olunub ki, Azərbaycan Milli Ensiklopediyasının baş redaktoru Akademiya Prezidenti, Geologiya və Geofizika İnstitutunun direktoru Akademik Akif Əlizadə, məsul katibi Akademiyanın vitse-prezidenti, Azərbaycan Milli Ensiklopediyası Elmi Mərkəzinin direktoru Akademik Tofiq Nağıyevdir. İclasda Azərbaycan Respublikasının Mədəniyyət Naziri Əbülfəz Qarayevin və İçəri Şəhər Dövlət Tarix Memarlıq Qorğu İdarəsinin İdarə Heyətinin sədri Əskər Ələkbərovun təşəkkürləri səsləndirilib. Bildirilib ki, Mədəniyyət Naziri Əbülfəz Qarayev məktubunda ölkə prezidenti İlham Əliyevin himayəsi və iştirakı ilə keçirilən Yeni Dünya və Yeni İnsan Formalaşdırmaq, Yaradıcılıq və İnsan İnkişafı mövzusunda 6-cı Bakı Beynəlxalq Humanitar Forum çərçivəsində baş tutan tədbirlərin yüksək səviyyədə təşkilində əməkdaşlığa və göstərilən dəstəyə görə akademiya rəhbərliyinə və kollektivinə təşəkkürünü ifadə edib. İçəri Şəhər Dövlət Tarix Memarlıq Qorğu İdarəsinin İdarə Heyətinin sədri Əskər Ələkbərov isə Bakıda keçirilən müasir Azərbaycandan Tarixi Şirvanşahlar Dövlətinə Səyahət adlı Beynəlxalq Elmi Konfrans və Şirvanşahlar İrsi Dünya Muzeylərində adlı sərginin təşkilinə göstərilən əməkdaşlığa görə akademiya rəhbərliyinə təşəkkür ünvanlayıb. İclasda akademiyanın Türkologiya jurnalının 2016-2018-ci illər üzrə fəaliyyəti haqqında müzakirə aparılıb. Azərbaycan Dillər Universitetinin rektoru Akademik Kamal Abdullayev bildirib ki, jurnal SSR Elmlər Akademiyası və Azərbaycan Elmlər Akademiyasının birgə nəşri kimi Sovetskaya Türkologiya adı ilə 1970-ci ilin aprel ayından nəşr olunur. 1992-ci ildən etibarən Türkologiya adı altında buraxılır. 2016-cı ildən etibarən rəyasət heyətinin təsisi ilə ildə 4 nömrəsi nəşr olunan jurnalda Azərbaycan, Türk, Rus və İngilis dillərində məqalələr çap olunur. Vurğulanıb ki, jurnalda yerli alimlərlə yanaşı son 3 ildə əcnəbi alimlərin də məqalələri çap edilib. Qeyd olunanları nəzərə alaraq rəyasət heyəti jurnalın profilinin genişləndirilməsi ilə əlaqədar müxtəlif elm sahələrini əhatə edən yeni beynəlxalq məsləhətçilər şurasının tərkibinin təsdiqi və digər istiqamətlərdə tapşırıqlar verib. Tədbirdə Azərbaycan faunası milli informasiya sisteminin yaradılması ilə bağlı məsələyə də baxılıb. Biologiya və tibb elmləri bölməsinin akademik katibi Akademik Əhliman Əmraslanov bildirib ki, zənginliyi ilə seçilən Azərbaycan faunası dünya biomüxtəlifliyində xüsusi yer tutmaqla yanaşı, Qafqaz faunasının 70%-ni özündə əks etdirir. Akademik milli faunanın dəqiq intervallaşdırıldığını, sistematikasının tərtib edildiyini, milli faunada bir sıra monoqrafiya və kitab minlərlə elmi məqalə dərc olunduğunu diqqətə çatdırıb. Bu nəşrlərin içərisində 4 cildlik Azərbaycanın heyvanlar aləmi kitabının xüsusi yer tutduğunu, kitabın nəşrindən 20 ildən çox vaxt keçdiyini, bu dövr ərzində dünya zooloji tədqiqatlarında ən müasir metodların tətbiqi ilə kəskin dəyişiklik və yüksəlişlər baş verdiyini, müasir informasiya texnologiyalarının bu sahəyə də güclü sirayət etdiyini söyləyib. Rəyasət heyəti sadalananları eləcə də zooloji tədqiqatların milli informasiya təminatının gücləndirilməsinin bu sahədə Azərbaycan Respublikasının da bioloji müxtəlifliyin qorunmasına və davamlı istifadəsinə dair 2017-2020-ci illər üçün Milli Strategiyada və digər müvafiq dövlət sənədlərində qeyd edilən hədəflərin həyata keçirilməsinin vacibliyini nəzərə alaraq qərar qəbul edib. Məsələ ilə bağlı Zooloji İnstitutuna müvafiq tapşırıqlar verilib. Tədbirdə rəyasət heyəti nəzdində Strateji Araşdırmalar Mərkəzinin əsasnaməsinin təsdiqi ilə bağlı qərar qəbul edilib. Rəyasət heyətinin digər qərarı ilə Cavid Şahmuradov Akademiyanın Elm və Texnologiya Parkı Məhdud Məsuliyyətli Cəmiyyətinin direktoru vəzifəsinə təyin olunub. İclasda Abşeron yarımadasının müasir geodinamik şəraiti, təhlükəli geoloji proseslərin modelləşdirilməsi və monitorinqi mövzusunda elmi məruzə dinlənilib. Lamiya Orucova, Hüseyn Bayramov, Fərid Əşimov, Elm TV.